Aziz cəmiyyət üzvləri, axşamınız xeyir olsun. Bugün may ayının 11-idir. İki kamazımız gəlib, biraz gecikmə olub yollarda. Profka olub, indi gəlib çatıb. Kamazın biri Hacı Adil girin yolunda qalmışdı. Səmədov Bəxtiyar girin yolunda. Həmin yola gətirmişik. İndi inşallah bura tökəcək. Gecədən bu vaxtında yığışıblar. Bəxtiyar, Səmədov Bəxtiyar, cəmiyyətin ən aktiv üzvlərindən biri. Allah qazancınıza bərəkət versin. Allah cəmiyyətimizi qorusun inşallah. Sağ olun. Kərbəlayı Solidin gecəmi bu vaxtında gəl. İnşallah cəmiyyəti qorusun. Sağ olun. Sağ olun. Allah Namiq müəllimə də kömək olsun. Allah xeyir versin. Bu işləri yerbəyər eləyir. Cəmiyyətimizə kömək olsun. Cəmiyyət üzvlərinə kömək olsun.